Prezident İlham Əliyevin bugün imzaladığı əmək pensiyaçılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncam pensiyaların indeksləşdirilməsi və sığorta prinsipi ilə pensiya alanlara maddi yardımın ödənilməsini nəzərdə tutur. Sərəncamla bağlı Dövlət Sosial Müdafiə Fondunda keçirilən mətbuat konfransında bildirilib ki, 2021-ci il üzrə orta aylıq nominal əmək haqqının illik artım tempi 3,4% olub. Yeni sərəncamla pensiyaların sığorta hissəsi də bu göstərici üzrə indeksləşdirilərək artırılıb. 200 manat maddi yardım isə rüblər üzrə bölünəcək. Həm artımlar, indeksasiya ilə bağlı artımlar, həm maddi yardımın verilməsi ilə bağlı olaraq pensiyaların, ümumi ölkə üzrə pensiyaların orta aylıq məbləğində təxminən 9%-lik bir artım müşahidə ediləcəkdir. Pensiyaların 2022-ci il üzrə orta aylıq məbləği təxminən 360 manata qədər çatması gözlənilir. O cümlədən yaşa görə pensiyanın orta aylıq məbləği isə orta hesabla cari il üçün 385 manat həcmində müəyyən 385 manata çatacağı proqnozlaşdırılır.